Görkəmli dövlət xadimi Heydər Əliyevin xatirəsi Türkiyədə də yad edilib. Vəfatının 16-cı il dönümü ilə əlaqədar İstanbulun Sarıyer rayonunda yerləşən Heydər Əliyev parkında onun abidəsi ziyarət olunub. Mərasimdə Azərbaycanın İstanbuldakı baş konsulu Məsim Hacıyev, İstanbulun Sarıyer bələdiyyəsinin sədri Şükrü Gənc, Sarıyer bələdiyyəsinin və konsulluğunun əməkdaşları, diplomatlar, Türkiyədə fəaliyyət göstərən Azərbaycanın dövlət təşkilatlarının, kütləvi informasiya vasitələrinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Heydər Əliyevin xatirəsi ehtiramla yad edilib, abidəsi önünə əklillər və gül dəstələri qoyulub. Tədbir iştirakçıları daha sonra Türkiyə Cümhuriyyətinin banisi Mustafa Kemal Atatürk'ün bu ərazidəki büstünü də ziyarət ediblər.